Son zamanlar süpermarket ve erzak dükkanlarında kıymet artımları müşahid olunur. Bəs görəsən bazarlarda da belə qiymət artımı var mı? Veya bazar ve marketler arasındaki qiymetlerde keskin tezatlar hissedilir mi? Bununla bağlı yerli bazarların birinde əhali arasında soru geçirdik. Qiymet değişiklikleri ve vatandaşların büdcəsinə təsiri hakkında cevaplar daha etraflı video reportajda. Baxın, bazardan bazarlıq eləmişsiniz, bazar gönsünüz. Bazarda qiymetler sizi qani edir mi? Yok, şükür Allah'a, yaxşıdır. Bütçəviz yetir mi bazarda? Qiymet artımı hissedilirsiniz mi? Qiymet artımı her yerde hiss olunur. Əsas da ərzaqlarda, marketlərdə. Bazarda şükür Allah'a qiymətlər yaxşıdır. Baxın, aylıq gəlirimiz əvvəlki illərə baxanda və indiki vaxta baxanda dolanışıq üçün yetirmi? Bitər, düzəldirik, dəyini nə? Calayırıq, calayırıq. Ət ayda bir dəfə də olsa heç olmasa yeyirik. Şükürlər olsun Allah'ın böyüklüyünə. Heç bir problem deyil. Bilirsiniz ki, bazarlarda qiymət başqa yerlərə baxanda münasibdir. Basmay bazarının qiymətləri münasibdir. 3 kilo pomidor məsəl üçün 1 manat almışım. Bizim marketlərdə də 35-40 köpüydür. No? Marketdə seçim çoxdur. Bazarda isə görürsən ki, əsasən bazarda açıq Allah var adamın başınısında. Baxmalar, marketdə lazım olanda seçirsən. 3 dənə, 5 dənə. Burada kilo ilə verirlər. Onları sərf eləmir. Düşünürsün. Ama böyle münasibdir, qiymətlər şükürler olsun münasibdir. Düşünürsünüz ki, bazarlar kasıb təbəqəli insanları için aylık gəlirlərinə uyğundur? Uyğundur, benim nəzərimcə uyğundur, benim həyat tərzim, yaşıma göre uyğundur, şükür Allah'a. Yani o kadar da bahçılıq deyil. Valla bugünkü gündə yok. Belə götürəndə ama o zəhmət keçiləri de nəzər almaq lazımdır. Min cürə zəhmətlə onu yetişdirir, malın da satmağa, bahalı satmalıdır. Ama bugünkü gündə bugün bütçəmiz ona imkan verir. Cəmaatda pul var ki, yazıqlar altında gəlib üstəb baxırlar. Eləsi var Allah ki, limona yaxınlaşır deyib pulum yoxdur. Mən nə qarım pulum yoxdur. Yoxdur məndə çay nə işim. Necə əvvəlkilərə baxanda alıcı qabiliyyəti zəifləyir mi? Çox zəifdir, çox. Bəs bazar qiymətləri necədir? Münasibdir yoxsa bazar qiymətlərində də artım var? Valla cəmaatın eşitdiyinə görə özüm də elə. Bir meyvədir nədir? Bahalaşıb, çox bahadır. Gedirsən, heç nə almırsan, görürsən ki, pulunda bərəkət yoxdur. Bərəkət yoxdur, bərəkət yoxdur, bahadır. Baha olduğuna görə millət almağı bacarmırlar. Valla belə deyək ki, əvvəlkilər baxanda məhsul boldu bu illər. Ona görə də biraz satış da azdır. Görünkən insanlarda alıcılıq qabiliyyəti azalır. Və bizdə altı bazar yaxşı olurdu. Marşur xətlərinin işləməsindən əlaqədar. Hamı buraya bir nisbətən, şəhərin başqa hissələrinə baxanda 8-ci kilometr bazarında məhsullar ucuzdur. Lakin 6 bazar təəssüflər olsun, marşrut işləmir, gələ bilmirlər. Ona görə də bu bir qədər bu illər alıcılıq qabiliyyəti azalıbdır. Valla belə götürəndə əksər mallarda aşağıdır bu illər qiymət. Lakin alıcılıq qabiliyyəti deyərdim ki, biraz azdır. Çox sağ olun. Çox da demək olmaz, zəifdir əvvəlki illərə nisbətən. Qiymətlər sizi qane edir mi? Yox. Daha qiymətləri. Qiymətlər münasib. Ay, sağ ol. Buna məsələ ikisində 5 manat vermişəm vabşı. Məsələn, buna... böyük marketlərdən alsaydınız onu hissə ala bilərdiniz? Yox, böyük marketlərdə biraz bahadır. Aha. Amma bazarlarda qiymət münasib. Bəs nə, bənə, bənə. Bazarlarda deyirik, nə ustupkaya gedirlər də. Da, məsələn, burada satıcılar bildirirlər ki, alıcı qabiliyyəti bazarda çox zəifdir və alıcılar azdır. Və əsaslandırırlar ki, büdcədə pul olmaması və 6 bazar günü avtobus xətlərinin işləməməsidir. Bir alıcısınız, siz buna nə münasibət bildirirsiniz? Valla, mən onu deyə bilmərəm axı, mən buralıyam. Mən hərdən gəlirəm, hərdən gəlmirəm. Hərdən görsən, gətirlər evin qabağına alıram. Yəni, bazardan alış-veriş etmək sizi qane edir? Bəs nə, bənə. Valla, həm o yəni cəmaatın indi maddi şeyinə görədir. Amma sizi qane edir bazardan alış-veriş? Belə pisdir, ha, yaxşıdır. Qiymət artımı bilirsiniz, mən həmişə demişəm, kənd sırfatı məhsullarının qiymət artımı elə də təsir eləmir mənə. Əksinə qiymət biraz ucuz olanda mən kəndinin halına qalaram ki, keçən dəfə görürəm hansısa supermarketdə qarpız 18 qəpiyə, yemiş 40 qəpiyə. Deyirəm, yazıq kəndi bunu, yazıq fermir, bunu kənd nə qazanır ki, söz mayasını götürə bilmir. Ona görə əlbəttə kənd sərfat məhsullarının qalxmağı elə də təsir eləmir. Əlbəttə ucuz olsa da hansı. Vətəndaşların büdcə problemləri vardır. Yəni bilirsiniz də bazardan alış-veriş edən insanların əksər faizi az təminatı və az maaşla dolanan insanlardır. Qiymət artımı olsa və onların büdcə problemləri yaşanır. Bu haqda nə deyə bilərsiniz?
büdcə problemi tək bazara görə yanaşmır. Yəni, məsələ onda deyil ki, məhsul həddən artıq bahadır. Məsələ ondadır ki, maaşlar, qazanclar qiymətə uyğun deyil. Yəni, bazar qiymətlərinə uyğun deyil. Yəni, başqa qiymətlər bilirsiniz, həddən artıq sürətlə qalxır. Elə sürətlə qalxır ki, çatdırmaq olmur. Amma kənd təsərrüfat məhsulları yenə deyirəm, bu kəndlinin əkdiyi məhsuldur. Yəni kəndli üçün heç olmasa Bakıya çatdırmağa, bu bazara çatdırmağa. Baxın, bu Bakımoy bazarına gəlib çatınca kəndi bəlkə maya dəyərinin yarısını da üstünə qoymalıdır. Bütün yollarda saxlamalar, nəqliyyat pulları, nəqliyyat xərci, ubri-bubri gətirir o yerə çıxardır ki, kəndliyə bir şey qalmır, heç o əkdiyindən bir xeyir götürə bilmir, amma kimlərsə ondan xeyir götürür. Başqa dedim, nə bilim, yaşayırıq da. Qiymətlər münasibdir, yoxsa bahalaşma var qiymətlərdə? Qiymətdir də, Allaha qurban olum, belə bəzi şeylər ucuzdur, bəzi şeylər elə şeylər lazım. Magazinin malları bahadır, başqa dedim. Büdcəviz yetirmi bəs bazarlıq eləmək? Büdcə ona yetər, başqa dedim, buna qazın pulunu verəsən, işığın pulunu verəsən, suyun pulunu verəsən, buna büdcə yetər. Allah bunun pisindən saxlasın. Var, bağlaşma var. Bay, aylıq büdcəviz bazarlığı eləməyə yetir, gəlir, biz necədir? Ümumiyyətlə, bu haqda nə deyə bilirsiniz? Əvvəlki illərə baxanda nə qədər bazar qiymətlərində artım var? Gəlir qiymətlə, bazar qiymətlə uyğun gəlmir. Məsələn, çatdıra bilmirik. Məsələn, gelastı, vişinədir, manat yarama, hansı ki, çatdırma olmur.